Çox dəyərli Dolça, mən karmastroloq və baxaq görək Nisan, yəni aprel 2026-da səni nələr gözləyir. Xüsusilə birinci karyera həyatından başlayaq. İş, karyera, təhsildə səni nələr gözləyir? Bütünlük. Dolça bürcü insanı diqqətlə qulaq as. Sən aprel ayında bir çatışmayan bir şeyləri bax. Tamamlamaq üçün uyğun olmayan nələrəsə girişə bilərsən. Yanlış bir şeyləri əl ata bilərsən, anladım. Deyəlim ki, demək istədim budur. Bax, sən bir parçanı tamamlamaq üçün, illa tamamlansın, illa istədiyin nəticəyə varasan deyə heç uyğun olmayan və sonradan sənə çox əziyyət verəcək bir şeylərə girişə bilərsən. Yəni daha çox pul qazanmaq üçün risklərə gedə bilərsən, acgözlük edə bilərsən, başqalarının təsir altına düşüb uyğun olmayan işlərə gedə bilərsən, biznesdə, ticarətdə çalışan birisənsə, risklər edə bilərsən, banka gedə bilərsən, kredi çəkə bilərsən və s. Bunlar qətiyyən sənin üçün olmaz. Yəni, sən risk etməməlisən və illa tamamlanacam, illa uğur əldə eləyəcəm deyənə uyğun olmayan işlərə girişməməlisən. Yəni, sən tamahının badına getməməlisən. Etmə bunu. Dolçalar, xüsusilə Nisan, kredit götürmək, borca girmək, borc almaq, borc, xərc, bir şeylər satmaq, almaq barəsində uyğun ay deyil. Hətta uğursuz ayda, hətta başarısızlıq, uğursuzluq yaşaya bilərsiniz, özü də pisindən. Diqqətli olun. Və bir də çox diqqət eləməyiniz bir məqam var, aldana bilərsiniz. Ətrafınızda bir dənə enerji hiss edirəm. Bax, fırlanır tülkü kimi. O çalışacaq ki, sizə təsir eləsin və sizi öz çevrənizdən, öz dairənizdən çıxartsın, çəksin özünə tərəf. Ya bir yerdə iş görsün, ya işte bilmirəm, bir şəkildə istifadə eləsin sizdən, ya sizin əlinizdəki bir şeyə göz qoyub. Amma çox diqqətli olun ki, aldanmayasınız, aldatmasınlar sizi. Bir də tamahınıza nəzarət eləməlisiniz. Çünki bu ay, yəni Nisanda nə başınıza gələrsə özünüzdən olacaq. Öz tamahınızdan olacaq. Bir şeylər yarımçıqdırsa buraxın yarımçıq qalsın. Bəzən aza qane olun. İlla çox olacaq. İlla tamamlanacam deyib nəyi gəldi özünüzə yapışdırmayın. Nəyi gəldi yəni etməyə çalışmayın, tamam mı? Yəni bu halda siz zərər çəkə bilərsiniz. Bax, burada da görürsünüz, gərəksiz parçaları bir-birinə tikiblər və çox uyğunsuz bir şey alınıb. Yenə istər-istəməz axırda o gərəksiz parçalar bir-birinə uyğun olmadığı üçün sökülür. Başa düşdünüz, zərərli siz olarsınız. Sonra keçək sizin şəxsi həyata. Baxaq, şəxsi həyatda hansı enerjilər görünür? Ludi Lescott çox sevdiyim bir dəstədir. Ondan istifadə edəcəm. 1. Və gəlin buradan 2 kart daha seçək. Dolça bürcü insanı səni çox duyğusal, çox sevən, çox dəyər görmək istəyən, İlahi, necə sevgi istəyirsən, necə sevilməyə ehtiyacı var səndə, necə dəyərləndirməyə ehtiyacı var. Çox dəyərləndirilmək istəyən biri kimi görürəm və əlimdən gələn hər şeyi eləmişəm deyirsən. Qarşı tərəf ki, bir partnyorun yoxdursa da mütləq biri çıxacaq. Belə çox belə bol duyğular olduğunu göstərir. Ümumiyyətlə, yəni sən ondan duyğu qoxusu, duyğu enerjisi alırsan, amma o insan sabit deyil də, yəni dəyişkən bir insandır və tez dəyişə bilir onun emosiyaları, hissləri, o tez soyuya bilir. Bir də mən hiss edirəm, o daha çox idarəçiliyə, daha çox bir şeylərə nəzarət etməyə çalışır. Nəinki səni sevib sənlə sevgi yaşamağa. Onun işi ego və nəzarətdir. Onun sevgi haqqında danışdıqları daha çox manipulyasiyadır, hipnozdur. Əslində o çox da sevmir. Sanki bir o qədər də çox qarşılıq dəyər
məsələsi sizdə tam da qarşılıqlı deyil. Və hətta dolça bürcü insanı bu sevgi üçün çox savaş verə bilər, çox əziyyət çəkə bilər. Həmin insanın özü ilə də, ailəsi ilə də, yaxud öz ailəsi ilə də. Bax, görürsüz bu dolçadır. Dolça nə qədər odda yanır, nə qədər savaşır, nə qədər insanla savaşır ki, bu insanla olsun. Yaxud da bilmirəm, yəni bəlkə yoldaşıdır, bəlkə sevgilisidir, bəlkə də ilərdə çıxacaq bu insan, ay ərzində də çıxa bilər belə bir insan, amma bu insan bir yerdə dolçanın qəlbini qırır. Biz bu yaşı gördük dolçanın gözündən axan. Çünki o insan dolça bürcünə qarşı tam sabit deyil. Dolça davamlı, sabit və bağlanmaq istədiyi birini istəyir, bağlılıq hissi yaşamaq. O insansa emosional bağ qursa da, yəni ki, bir şeylər hiss eləsə də, amma sabit deyil. Çox dəyişkəndir və əsas məqsədi idarə eləməkdir. Hətta Nisanda, apreldə o dolçanı incidə bilər, kobudluq edə bilər. Dolça bu münasibətdən getmək istəsə də gedə bilmir və onu da hiss edirik ki, acı çəkir. Bəli. Və qarşı tərəfin artıq nə etdiyinin fərqindədir. Amma buna rəğmən hələ də inanır ki, o nə isə düzəldə bilər. Bax, Nisan sevgi həyatında biz dolçanı biraz sual altında, qarışıq, geri çəkilmək istəyən, düşünmək istəyən biri kimi görürük. Hətta onu deyim ki, bir çox dolçalar Nisanda gözlənilməz bitişlər edə bilər. Ayrılıqlar edə bilər ya da sadəcə uzaqlaşa bilər, geri çəkilə də bilər. Və gəlin baxaq görək, dolça bürcü, yəni kova, sağlamlıq durumunda nələr var? Sağlamlıq, sağlıq həyatı. Nə gəldi? Məhkəmə kartı gəldi. Dolça bürcü insanı, bax, köhnə bir sağlıq problemi gündəm ola bilər. Sən elə düşünürsən, bitib, amma bitməyib. Arxain olmaq ki, bitib, müalicə edirsən sözünü, yarımçıq saxlama ya da keçmişdə olan bir problemi arada bir mütləq kontrol eləməlisən, mütləq. Və bir də dolça bürcü insanlar qan azlığı, vitamin çatışmazlığı, yəni sanki orqanizmdə bir hormonal pozuntu, vitamin çatışmazlığı, qan azlığı, yəni baş gicəllənmə, ürək bulanma tipli şeylər yaşaya bilərsiniz Nisanda. Bir də bağırsaqlar. Yəni çox diqqətli olmalıyıq qidalanma məsələlərində. Baxaq, dolça bürcü insanı nə etməlidir, nə etməməlidir? Çox məşhur bir orakul var, simbolon. Oradan kart çəkək, 2 dənə. Görək dolçalar Nisanda, yəni apreldə nəyi etsə yaxşı olar onlar üçün? Dolçalar nə etsə yaxşı olar onlar üçün? 2 kart gəldi. Vampir, Drakula yəni və Drakula ilə sevgili yaşayan bir dolça. Nə deyirsiniz buna? Tam da sizin həyatınız dramdır, dram başdan ayağa. Və keçirik növbəti kart. Nə etməməlisiniz? Fədakarlıq. Nə deyir sizə sizcə? Deyir, ay dolça, bax, burada bəlkə də sevgi həyatınız deyil bu arada. Bu vampir çox adam ola bilər. Çox diqqətli olun, yəni sizi qanınızı içmək, faydalanmaq, sizi yem kimi görən, sizdən qidalanmaq istəyən biri var. Çox diqqətli olun, bax, diqqətli olun, mən sizə deyirəm. Bu Drakula çox ağıllı biridir, bu vampir çox ağıllı biridir. Siz biraz zəiflik göstərə bilərsiniz ona, yəni hətta ona qarşı belə simpatiyanız, dostluq hissiniz, güvəniniz ola bilər, amma çox diqqətli olmalısınız. Yəni o sizi incidə bilər. Mən sizə deyim, göz açıq olun. Yəni kart sizə deyir ki, vampiri tanısan yaxşıdır. Yəni kimlə oynadığını bilsən yaxşıdır. Bil. Və bu kartda da fədakarlıq, qurban vermə mərasimidir. Qadın uşağı qurban verir. O da deyir ki, sən özünü, sanki necə deyim, bir şeyləri qurban verirsən də, atırsan o da özünü. Kiməsə görə, nəyəsə görə. Ya da kiməsə görə nədənsə keçə bilərsiniz. Bilmirəm, işinizdən, ailənizdən, uşağınızdan, kiməsə görə nəyəsə o da ata bilərsiniz. Risklər edə bilərsiniz. Etməyin, olmaz. Olmaz. Peşmançılıq gətirər sizə. Və nəhayət,
sizin üçün bir kart gəlsin. Evrensel bir mesaj. Baxaq görək bütündən sizə hansı mesaj var. Nə deyir? Deyir Nisan ayı, Aprel ayı bitişlər ayıdır. Bir çox şeylər, hansı ki siz əziyyət çəkirsiniz bitirməyə, o şeylər öz-özünə deyir bitəcək. O şeylər öz-özünə öləcək, gedəcək. Və sənin üçün biz yeni başlanğıclar görüb, burada xüsusilə 8 rəqəmi var. 8 rəqəmi çox uğurlu bir rəqəmdir, bilirsiniz. Uğurun simvoludur 8. Və deyir bununla da bu bitişin ardıcı da uğurlu başlanğıclar olacaq. Xüsusilə də aprel ayını qəzasız bəlasız ötün, maddiyyatla bağlı çox gözəl bir dönəm başlayır. Hətta aşkla da bağlı yeni enerjilər gündəm olacaq. Bəli. Bəli. Və bəzi hətta kovalar ana ola bilər. Bəzi kovalar yəni hiss edirəm uşaqla bağlı sevinə bilər. Uşaqla, ailə ilə, övladlarla bağlı çünki uşaq enerjisi var idi kartlarda. Yəni bir yenilik, gözəl bir şeylər ola bilirlər. Bundan başqa bir dənə də kart seçək sizin enerjinizə. Baxaq görək ay ərzində ümumi enerjiniz necə olacaq? Qaçış. Kova bürcü insanı, dolça bürcü insanı problemlərindən qaçma, problemlərini görməzdən gəlmə. Nə qədər qaçsan da mən sənə deyirəm, nədən qaçırsansa, bitməsi üçün, necə deyim, bitməməsi üçün bir şeylərin qaçırsan ki, qoy mən bunu həll etməyim, yarım qoyum bitməsin. Sən qaçmaqla deyil. Sənin qaçmaqla deyil, bitməsi gərəkən şeylər bitəcək və yenidən başlaması gərəkən şeylər başlayacaq. Və dolça bürcünü biz problemləri həll etməkdən qaçan, ümumiyyətlə qaçış enerjisində görürük, bir çox şeylərdən qaçacaq. Hətta Nisan boyu, Aprel boyu hamıdan və hər şeydən qaçan görürük dolçanı. Amma dolça yaxşı olar ki, üzləş, qəbullan, savaş və qazan. Səni sevirəm, hələlik.